آن روح زلال سیگلی زینب بود، آینه غیرت علی زینب بود. با این که امام مقتدا بود حسین، پیغمبر کربلا ولی زینب بود. علی بهشت عشق، بهشت زینت سیر، که ما برای فکر دور کمال دیدیت استیر، مقام باخ جلال باخ یادوندا ساخلا مطلبی، و شاه زینت اولماغا خدا یارد زینبی. ماه محراب عبادت، گوهر کنز وفا، زینب فخر الائمه، شرف اهل حیا، شیرزن دخت علی، مظهر خاتون جزا، عاشق در بدر عشق غم افزای حسین، واقف نیت سودای مهنزای حسین. من بودی بیت من سر سریزه بیریم انشالله ساعتم حکمت هاشتا تا مستفیز کامل اولادیو انشاءالله. و من هم اصدر الله طرفدن هم از طرفدن خوش آمد دیم سنا. الله سنین و بو جمعین باشنان خانم زینبین سایسی کم و کتا الامش الله. سینه چشمه پر جوش کلمات خدا، سوزی محکم ازی ارزنده وکیل شهدا، عمه مهدی موعود کفیل اسرا، با وجود امام سجاد فرمانده زینب دی، بعد حسین فرمانده زینب دی، فقط مسائل شرعی ده جلی امام سجاد دن خبر آده، خیمه یمنده بیمارم بلا، یمالی یخ یناخ، حضرت buyurdu amma ammalarıma bacılarıma denen dağılsınla çöllere ve illa fermande Zeynep'di, ammeyi mehdiye mevud kefili şara ateşin kelmeleri zinet tarih beşer müstebil şahsilere mentiki ilam khatar. قوم ابلیس اولان هر سوزی من تیر شهاب، شمر نامرده دمر سعده ادن گهر و اتاب، والی پست و پلیدی الیان فور مجاب، دشمنی همت آلی یسی حیره گویان، کزنین یاشی بهار ابرنی خجلت نگویان، یری وار ارز اولا زهرا اوین آباد اوسون. الله رحمتنا سن دومردن شو ارامزه،
Allah hacıyan veren müzevviyə qəriqi rəhmət eləsin. Nə gözəl yerdə haşal da ahani astara. Nə gözəl yerdə deyil. Yeri var ərz ola zəhra. Hebünə abad olsun. Bağ-ı rizvani də qəmdən ürəyin şad olsun. Sən mən ilham alan qız gərək ustad olsun. Nənə söz bilsə, Hüsəmlən qızı sər məktəb olar. Hər nənə sən kimi olsa, qızı da Zeynəb olar. Qulaq as, olmaz heydi qızım, bu həqət ürəklər yaz. Ada gəlsin inşallah, ağlamağımız haçdağın hayr olacaq inşallah. Ağlamağımızı həvalə verəcək, ağzını sızı-sızlarına. Ümmi nəslini sərxub eləyən! Kuf eşrabını məqlub eləyən Səni bu bəzmidən məczub eləyən Onun eşqi səbəb olmuş bu axan göz yaşı var Səni Zeynəb gətirib gəlməmsən öz başı var Mədlisən Zeynəbin eşqi ilə cəm olmuş müzdar Hərənin qəlbidə bir hacəti, bir mətləbi var Dərgəhimdə mütəvəssildi, hami təziyədar Hami mayildi o mərzi yaşayəmdən danışar Xanımın kufədəki təhdiki qəmdən danışar Vağliyə kufə Rəsulülləh ilə etdi inab Məclisən səhri əli qızlarını İbn-i Ziyad Ləkkədar eylədi tarixi o napak nəhad Başa cəm etdi o məclisdə oğul qardaşını Nə gözəl mənzərə xəlq edibən bər burda Başa cəm etdi o məclisdə oğul qardaşını Təxtinin üstünə qoydurdu Hüseynin başını Bəh, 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 bəh